Fiziki qüsurlu şəxslərin cəmiyyətdə inteqrasiyası mühimdir. 44 günlük vətən savaşından sonra bu məsələ xüsusi diqqət mərkəzindədir. Rehabilitasiya müəssisələri arasında Zəfər gününə həsr olunan yarış məhz bu qəbildən. Əməkdaşımız Fidan Hüseynova yarışçılarla sizi də tanış edəcək. Rehabilitasiya müəssisələri arasında Zəfər gününə həsr olunan yarışlar keçirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin birgə təşkil etdiyi yarışlara vətən müharibəsi iştirakçıları da qatılıb. Şahan rehabilitasiya müəssisəsində 32 əlillik olan şəxsin iştirakı ilə idman yarışması keçirilib. Yarışçılar ilk olaraq özlərini əlillik arabasında marafonda sınayıblar. Zəfər günümüzün 2 illiyi tamam olur. Bu zəfər günü münasibətilə hər kəsi təbrik edirəm. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı arz edirəm. İştirakçılar voleybol, marafon qaçışı, şahmat, stolüstü, tenis, idman növləri, sürətli oyun sistemləri yığmaq üzrə yarışırlar. Tədbirin keçirməsində əsas məqsəd ondan ibarətdir ki, həm əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiya etmək, həm də ki, onların idmanı marağını artırmaqdır və onda diqqətinizə çatdırırım ki, yarışda iştirak edənlərin əksəriyyəti müharibə əlilləri idi. Bugün yarışda iştirakımızın səbəbi qalib komandanın bir üzvü kimi çıxış edirəm. Qalib ordunun qalib əsgəri kimi bu gün də qalib komandanın qalib üzvüyəm. Bura gəlmişik özümüzü yəni idmanla məşğul olmağa. Mən puzzle yarışına qatılmışam. Mənimlə gələn dostlarım biri voleybolda, biri stolüstü tenisdə məşq edirlər. Yəni ki, hələ ki qalibiyyəti götürmüşük. İnşallah puzzle da götürərik inşallah. Yarışların sonunda qaliblər mükafatlandırılıb. Bütün iştirakçılara sertifikatlar təqdim edilib. Fidan Hüseynova, Cavid Şərifov, Zaur Hüseynov, Əfsanə Mehdiyeva, AzTV Xəbər.